Naxçıvanda imtahan suallarının cavabları satılıb. Baxın. Bu barədə gündəlik Naxçıvana imtahanda iştirak edən müəllimlər məlumat verib. Demək, Naxçıvan imtahan mərkəzinin 27-29 dekabrda müəllimlər üçün keçirdiyi test imtahanlardakı cavabların əvvəlcədən satıldığı bildirilib. Bu səbəbdən çoxlu savadsız namizədlərin müəllim adını qazandığı, bəzi savadların isə kənarda qaldığı bildirilib. Şərur rayonundan olan namizəd M. Allahverdiyev deyib ki, imtahan sualının hər biri 60 manata satılırmış. İmtahan mərkəzində rüşvət olması ilə bağlı dəfələrlə aidiyyat qurumlara şikayət olunub, lakin araşdırıb, baxan yoxdur. Kifayət qədər fakt var. Naxçıvan İmtahan Mərkəzinin əməkdaşı Sami Gilqaroğlu öz qohumu Cəfər Sadıqov vasitəsilə imtahan zamanı 50-60 manata sualların düzgün cavabını satır. Öz biliyinə keçmək demək olar ki, mümkün deyil. Qəsdən kəsirlər ki, rüşvət verəsən, məcbursan ki, borc xərc edib aparıb 1500 manat rüşvət verəsən ki, işini itirməyəsən. Sonra şəhətlər arasında Babək rayonlarla müəllim və məktəb direktorlar da var. Direktorlar bildirir ki, test imtihanlarında rüşvət səbəbindən savadlı müəllimlər kənarda qalır. Bu da təhsilin aşağı düşməsinə səbəb olur. Rayonun Nehrəm qəsəbə 2 saylı məktəbinin müəllimi M. Məmmədov adları şərti veriblər. Deyib ki, imtihanda iştirak edən direktordan 2 qat rüşvət alınır. İndi onu da sizin diqqətinizə çatdıracağım. Rayon məktəbinin birində direktor tanıyıram. Çox savadlı müəllimdir. İmtihandan keçəcəyimə əmin olduğu üçün testə girdi. Yaxşı hazırlaşmasına, yüksək savadına baxmayaraq ilk testdə müsbət cavab ala bilmədim. Sonra tanışlardan biri dedi ki, burada yalnız savad bilik keçmir, həm də pul rol oynayır. O da məcbur qalıb 2000 manat pul verib, rüşvət verdiyinə görə növbəti imtihanı uğurla qazandı. Hazırda işinə davam edir. Yayılan iddialara Naxçıvan Muxtar Respublikasının Dövlət İmtihan Mərkəzi reaksiya verib, mərkəz bildirib. Dövlət İmtihan Mərkəzinə ünvanlanmış bu absurd fikirlərin əsası varsa, həqiqətən də adı çəkilən o şərti dırnaq arasında müəllimlər kiməsə rüşvət veribsə, buyursunlar, hüquq mühafizə orqanlarına müraciət etsinlər. Təhsil müəssisələrində hansısa direktor və ya müəllimlərin işdə saxlanması və ya azad olunması Dövlət İmtihan Mərkəzinin səlahiyyətində deyil. Bu tipli məlumatları yaymazdan əvvəl adı çəkilən qurumla əlaqə saxlayıb, informasiyaları dəqiqləşmək daha düzgün olar.